Bu peyğəmbəri məsələn söyən öldürmək etiqadı. Diqqət eləsəz, çox maraqlı bir paradoks var. Çox ciddi bir paradoks var. Yalnız Məhəmməd peyğəmbər üçün keçərlidir. Yalnız Məhəmməd peyğəmbər üçün keçərlidir. Məsələn, bir neçə il öncə bir film çəkmişlər. Müsəlmanların məsumiyyəti. 16 dəqiqəlik bir film idi. 16 dəqiqəlik bir film idi Müsəlmanların məsumiyyəti. Bu filmdə nədən bəhs edirdi? Deməli, Buxarıda bir hədis var, Peyğəmbərin bir gecədə 11 qadının olması. Bunu film çəkmişdi, bunu canlandırmışdılar. Və bütün belə bir müsəlman dünyası hayhəraş saldı, aləmi qatdılar bir-birinə. Ki, siz Məhəmməd Peyğəmbər təhqir edirsiniz. Yaxşı. Niyə? Çünki Məhəmməd Peyğəmbər bizim Peyğəmbərdir, bizim Peyğəmbərimiz uzatmıyor. Yaxşı, çox gözəl. Çox gözəl. Bəs niyə eyni reaksiya İsa peyğəmbər, Musa peyğəmbər, Nuh peyğəmbər, İbrahim peyğəmbər üçün keçərli deyil? Baxın, o reaksiyanı verənlər girsinlər YouTube-a, girsinlər internetə, girsinlər Google-a, araşdırsınlar, görsünlər ki, Musa peyğəmbər təhqirə nə qədər film var. Musa peyğəmbər təhqirə nə qədər karikatura var. İsa peyğəmbər təhqirə nə qədər film var. İsa peyğəmbər təhqirə nə qədər karikatura var. İbrahim peyğəmbər təhqirə nə qədər film var. İbrahim peyğəmbər təhqirə nə qədər karikatura var. Nuh peyğəmbər təhqirə nə qədər film var. Nuh peyğəmbər təhqirə nə qədər karikatura var və digər peyğəmbərlər, digər elçilər. Gözəl insanlar, mən bunu sizə çatdırmaq istəyirəm ki, mən demirəm, ha, həqiqətən siz doğru edirsiniz. Yox, yanlışdır bu fətva. Bunu bilməli olub bilir. Bu Quran ziddir. Amma yenə mən sizə o dar, o daracıq, o düşüncənizlə, o dar təfəkkürünüzlə deyirəm ki, sizə bu dar düşüncə və dar təfəkkürünüzlə deyirəm ki, yaxşı, niyə siz eyni reaksiyanı digər elçilər barəsində etmişsiniz? Niyə? Bəs digər elçilər İslam peyğəmbəri deyildi, Məhəmməddən başqa heç bir İslam peyğəmbəri deyildi. Bunlar İslam kimin üçün gəlmiş? İslam gətirməmiş özünə. Nuh İslam gətirməmiş. Onlar bəs İslam peyğəmbəri deyil. Sizin peyğəmbəriniz sayılmır onlar bəs. Sizin peyğəmbəriniz sayılmır onlar. İsa peyğəmbər haqqında görə nə qədər film var YouTube-da? Nuh peyğəmbər haqqında görə nə qədər film var? İsa peyğəmbər görə nə qədər karikatura var? Görə nə qədər təhqirə gündə olar o? Niyə eyni reaksiyonlara verilmir? Ya təkrarlayıram, mən dəstəkləmirəm, mən doğru edirsiniz. Sizin paradoksunuzu göstərmək üçün misal çəkirəm. Çünki paradoks içində yaşayırsınız. Məhəmməd peyğəmbərə təhqir edəndə öldürürsünüz, amma İsa, Musa, Nuh, digər elçilər təhqir edəndə Xristian peyğəmbər İsa mənə nə? Allah amma üç kərə nə deyir? Bəqara 136 deyin, biz peyğəmbər arasında fərq qoymırıq. Bəqara 285 möminlər deyirlər ki, biz elçilər arasında fərq qoymırıq. Ali İmran 84, 84, 84 deyin, biz elçilər arasında fərq qoymuruq. Yaxşı, gözəl insanlar, elçilər arasında fərq qoymayın, Allah da Allah deyir. Möminləri söz çatdırır ki, onlar biz elçilər arasında fərq qoymuruq deyir. Bəs siz niyə elçilər arasında fərq qoyursunuz? Niyə Muhammed Peyğəmbəri təhqir elə reaksiya niyə obruslara yoxdur? Bir də təkrar edirəm, dəstəklər üçün demirəm, ha, paradoksunuzu göstərmək üçün deyirəm. Niyə Məhəmməd peyğəmbər təhqir olunanda onlar reaksiya digər peyğəmbərlə təhqir olunanda eyni reaksiya olmur? Əfələ taqilun? Ağzınızı işlətmirsiniz? Düşünmürsünüz heç bunu? Siz bu paradoksunuzu görmürsünüz bəs burada? Burada böyük bir paradoks var. Məhəmməd peyğəmbər haqqında bir-bir söylüyorsa dünyanı dağıdırsınız. Amma İsa peyğəmbər, Musa peyğəmbər, Nuh peyğəmbər, olsun peyğəmbərini sayılmır bəs. İsa kimisi əziyyət çəkmişdi ki, sənin üçün əziyyət çəkməmişdi bəs, mənim üçün əziyyət çəkməmişdi bəs. Yalnız Məhəmməd peyğəmbər əziyyət çəkmişdi, yalnız o İslam peyğəmbəri, digərlər İslam peyğəmbəri deyil. Bəs müsəlmanın iman şərtlərindən biri bütün peyğəmbərlə iman etmək deyil, bütün peyğəmbərlə peyğəmbər saymaq deyil. Bəs niyə o peyğəmbərlə eyni reaksiya yoxdur ki? Niyə o peyğəmbərləri gözdən çıxardırsınız ki? Paradoks, baxsın paradoksunuzu göstərirəm mən sadəcə. Paradoks. Bu etiqad uydurmadır və Ənam surəsi 108-ci ayəsində dediyi kimi bu müşrikləri inancıdır. Allah təala göstərir ki, bu kafirlərin inancıdır. Oxuyun ayəni özünüz görün. Nisa 150, 151, 152. Allah və onun elçisini inkar edənlər. Allah və onun elçisinin arasını ayırmaq istəyir, biz elçilərin bəzisini alır, bəzisini inkar edirik deyənlər. Və onun arasında bir yol tutmağa istəyənlər bunlar əsl inkarçılardır. Biz inkarçılarsın alçalıcı bir hesab hazırlamışıq. 153-cü ayəsində ki, elçiləri iman və arasında heç bir fərq qoymayanlara Allah öz mükafatını verəcək. Demək ki, elçilər arasında fərq qoyanlar kafirlərdir. Bu bir mənalıdır. Bunun ikinci bir mənası yoxdur. Elçilər arasında fərq qoyurlar.
Halbuki 3 ayədə Allah deyir ki, elçi arasında fərq qoymayın. Amma bunlar fərq qoyurlar. Gördünüz? Məhəmmədə olan reaksiya İsa üçün yoxdur, Nuh üçün yoxdur, digər elçilər üçün yoxdur. Niyə? Çünki fərq onlar üçün önəmlidir ki, şimdi Musadır da, İsadır da. Bəs Məhəmməd yox. Yox, kainat onun nuru ilə yaranıb, kainat onun üçün yaranıb. O Allahın ortağıdır, Allahın yanında oturub. Ona söz deyən öldürülməlidir. Paradoks, sizin paradoksunuzu göstərirəm mən. Və dediyim kimi, baxın, bu etiqat müşrik inancıdır. Bu etiqat, ənəm 18-lik Allahın ardından çağıranları, çağıranları söyməyin, yoxsa onlar elmsiz olaraq Allaha söyərlər. Bu inanc müşrik inancıdır. Ona görə bu müşriklər Allahın elçisi arasında fərq qoyur. Onların tanrısı olduğundan, İsa bunların tanrısı deyil axı, Musa bunların tanrısı deyil axı, Musa bunların peyğəmbəri sayılır. Amma Məhəmməd bunların tanrısıdır axı. Məhəmməd yox, Məhəmməd sadə peyğəmbəri ki, Məhəmməd həm də bunların tanrısıdır. Tanrı olduğu üçün ənəm 18 dallarına deyir, müşriklərin Allahın ardından çağırıb söyləsəz, onlar da Allah söyərlər. Bax, eyni səhnə baş verir. Çünki onlar tanrısıdır. Musa tanrı deyil bunlar üçün. Amma Məhəmməd tanrıdır bunlar üçün. Ona görə o reaksiyanı verirlər. Ənam 108 ayəsini oxuya bilərsiniz.